Yaponiyanın paytaxtı Tokyo'da son sutka ərzində koronavirusa yoluxanların sayı rekord sayda 472 nəfər artıb. Daha əvvəlki rekord cümə günü qeyd alınmışdı. Ən son məlumatlara görə Yaponiya ərazisində Diamond Princess Liner'ın ekipaj üzvləri də daxil olmaqla koronavirusa yoluxanların ümumi sayı 37,1 nəfəri ötüb. Ölüm hallarının sayı isə 1024-dür. Koronavirusa yoluxma hallarının artmasının davam etməsinə baxmayaraq, Yaponiya hakimiyyəti qeyd edir ki, hələ ölkəni fövqadə vəziyyət rejiminə qaytarmağı planlaşdırmır. Bununla belə bu rejim ölkənin cənubunda yerləşən Okinawa prefekturasında elan olunub. O, avqustun 15-nə dək tətbiq ediləcək.